Sevilən Meyxan Hacı Rəşad Dağlının qətl törətməsinə səbəb olduğu deyilən kəlmələri trendə çevrilib. News 24az saytının məlumatına görə bir çox sürücülər "Bariqa mal satandır, geçsin öz evinə satsın" cümləsini avtomobillərinin şüşələrinə həkk edirlər. Həmçinin bəzi mağazaların qarşısına və divarlara da bu qafiyə qeyd olunur. Məlumat üçün xatırladaq ki, Rəşad Əmirov tanışı İskəndər Mehdiyevi onun şərəf və ləyaqətini təhqir etdiyi üçün Lökbatan qəsəbəsində bıçaqlayaraq qətlə yetirib. Daha sonra isə polis idarəsinə gələrək adam öldürdüyünü bildirib və təslim olub. Ona qarşı Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi açılıb və Qaradağ rayon məhkəməsinin qərarı ilə barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib.